Adli Azər Fredi mahallesi sizi güzel Noruz bayramı ərəfəsində salamlayıram. Sizə ürəyimdən keçən bütün xoş duyğuları çatdırıram. Sizin Noruz bayramınızı ürəkdən təbrik edirəm. Allahdan arzu edirəm ki, yurdumuzdan məmləkətimizə xoşbəxtlik gəlsin, azadlıq gəlsin, gözəllik gəlsin, insanlıq gəlsin. Böyük şairimiz Səməd Vurğun deyir, bahar istəyimsən başdan binadan, ən gözəl qızısan sən təbiətin, xoşbəxt oğlunsan xoşbəxt anadan, gözünün odusan şeirin sənətin, sənin də şair dəqqanın qaynardır, başında daima fikirlər vardır. Əlbəttə, Səməd Vurğunun bu şeiri uzun şeirdir. Ümumiyyətcə, bahar haqqında bizim şairlərimizdən elə biri yoxdur ki, bahara şeir həsirləməsin, baharın gülünə, çiçəyinə təzə ad verib təzə gözəl duyğular yaratmasın. Bahar haqqında sevimli şairimiz Cəfər Cabbarlı, Hüseyin Cavid, Mikail Müşfiq, Əhməd Cavad və digər şairlərimiz ən gözəl şeirlərini həsirləmişdir. Mənim aləmimdə bahar gözəlliklərinin tərənnümünə həsr olunan şairlər içərisində xalq aşığı, haqq aşığı Qurbaninin də xüsusi dəsti xətti var. Onun dillər əzbəri olan Bənövşə şeiri bizim hər birimizin ən sevib seçdiyi şeirlərdən biridir. Doğrudan da baharla birlikdə elə Bənövşəyə də demək olar ki, qüdrətli şairlərimizin əksəriyyəti şeirləri həsr eləmişdir. Amma bu şeirlərin heç biri Qurbaninin Bənövşənin şeirinə o səviyyəyə gəlib çatmamışdır. Qurbani həmin şeirində belə deyir, başına döndüyüm ay qəşəkləri, adətdir dərəllər yad Bənövşəni, ağ nazik əlinlə dərdəstə bağla, tər buxaq altından düz Bənövşəni, Tanrı səni xoş camala yetirmiş, səni görən aşıq ağlını itirmiş, mələklər mi dəymiş, göydən gətirmiş, heyif ki dəriblər ad Bənövşəni, başına döndüyüm bağa gəl bağa, o gözəl hüsnündən bağa nur yağa, dəstə-dəstə dərib taxar buxağa, Bənövşə qızı ilə qız Bənövşəni, səhər olacaq, şeydə bülbül oxuşdu, hökm olundu Süleymanlar yerişdi, sətqış gəldi, gülün vaxtı soğuşdu, daha iyiləmirik biz Bənövşəni, Qurbani deyir, könlüm bundan sayrıdır. Nə etmişəm, yarım məndən ayrıdır. Ayrılıqmı çəkib, boynu əyridir. Heç yerdə görmədim düz Bənövşəni. Qurbaninin təsiri ilə mən də bir Bənövşə şeirini yazmışam. Deyirəm, nə çox belə həyalısan. Ömrü bir gün sayalısan. Kövrək qəlbi səyalısan. Ax, nə deyim bu vərdişə, laf uşaqsan, ay Bənövşə. Var ki nazik, var ki sadik nərgiz yarın, var üç ay yara sarın, yox bir dərdin, bir azarın, digər düşmə heç təşvişə, canı saxsan, ay Bənövşə, qanqala bax, oda şürək, yağ içində üzən böyrək, yaşad uzun illəri tək, dağı daşı eşi eşə, onu boxsan, ay Bənövşə, nə kol kösü dərəni gör, nə qəm niskil verəni gör, dırmaşdığa zirvəni gör, əzabı da bilsən əşə, bizi axsan, ay Bənövşə, səni saxsan, ay Bənövşə. Bənövşəyə, indi bu bahar günlərində Novruzun yurdumuza gəldiyi bir vaxtda mənim tələbəli illərində yazdığım Novruz gəlir yurdumuza şeirimi xatırlayıram. Həmin şeirimə mahnı da bəstələyib, sağ olsun bəstəkarlarımız onu oxuyurlar da. Deyirəm ki, bin bərəkət urucu ilə Novruz gəlir yurdumuza, ülvi niyyət arzu ilə Novruz gəlir yurdumuza, qar əriyib dönür selə, aşıq qəmdən baxır dilə, şadlıq ilə gülə-gülə, Novruz gəlir yurdumuza, qapı baca təmizlənir, qonum qonşu əzizlənir, bəy xonçası pay gözlənir, Novruz gəlir yurdumuza, doğrudan da elimizin, obamızın ən gözəl adəti bu Novruz bayramı ərəfəsində
bəy xonçasının pay gözlənməsidir. Tonqalları gür-gür çataq, şam yandırıb lopa ataq, can bir qəlb duruba oymaq, Novruz gəlir yurdumuza, Nərgizə bax gözlər xumar, bənövşədən sevgi umar, göydə bulut damar damar, Novruz gəlir yurdumuza, güney güzey göz oxşayır, cığırları iz oxşayır, ruhumu Təbriz oxşayır, Novruz gəlir yurdumuza, gülbülbülər gəl gəl deyir, saf eşkimlə yüksəl deyir, dağ da daş da gözəl deyir, Novruz gəlir yurdumuza, sevənlərin aşrım baxdı, qız qızıldı nur çıraqdı, çatıbdı məsməli vaxtı, Novruz gəlir yurdumuza, sən saflığı sərbətin bil, körpə kimi şadlanıb gül, qəm qüssəni qəlbindən sil, Novruz gəlir yurdumuza, xırda umur küsü nədir, bax yığbalın nəsi nədir, mənəm mənəm bəhsi nədir, Novruz gəlir yurdumuza, xan aracım gəl keş deyir, nə gedişir bu köş deyir, xudafərin gülümsəyir, Novruz gəlir yurdumuza, doğrudan da tariximizin çox mürəkkəb və çox gözəl vaxtıdır, xudafərin gülümsəyir, gəl üstümdən keş deyir, Novruz gəlir yurdumuza, Sabalanın zirvəsində, ağat kişinər əziz gündə, umurazdır dinşəsən də, Novruz gəlir yurdumuza, Bət balam, Toğrul balam, hərəniz bir mərtlik qalam, deyin dədəm, qorqus salam, ağat çıxır uğrumuza, Novruz gəlir yurdumuza. Allahdan arzu eləyək ki, ağat uğrumuza çıxsın, Sabalımın başındakı ağatı gedək biz yuxudan qaldıraq, onu minək və Təbrizə və Gəncəyə doğru istiqamət götürək. Əziz xalqım, bizim ən böyük arzumuz, bizim bütün faciələrimizin əsas mənbəyi Azərbaycanın iki yerə bölünməsi oldu. Bu günlərdə mən Azərbaycanın qüdrətli sənətkarları olan Məmməd Səid Ordubadinin Dumanlı Təbriz əsərini xatırlayıram. Eyni zamanda Azərbaycanın qüdrətli yazıcısı olan Mirzə İbrahimovun Gələcək Gün əsərini xatırlayıram. Hər iki yazıcımızın, qüdrətli xalq sənətkarımızın əsərlərində çox xəlqi dildə qələmə aldığı əsərlərdə, romanlarda Azərbaycan xalqının tarixi faciələri təhlil olunmuş və Azərbaycan xalqının xoşbəxtliyi onun demokratik əsaslarla qurduğu vahid Azərbaycan dövlətində olmuşdur. İndi də, əzizlərim, əlbəttə, mən qısaca da olaraq son günlərdə səhətimdə olan dəyişiklərə baxmayaraq validə ananın evini ziyarət elədim. Çünki bu mənim ürəyimdə bir müşkül olaraq qalmışdı. Mən səhətim imkan vermirdə ki, lazım olan vaxtda Valdə ananın evini ziyarət eləyə bilim və yaydan bəri demək olar ki, bir müddət tez əlaqə yaradıb tərtər faciəsi ilə bağlı öz fikirlərimi onunla bölüşə bilmədim və böyük yaradana sonsuz şükürlər eləyirəm ki, Yevlaxdakı dostum ən əvvəl İlham Aslanoğlunu ziyarət elədim. Və digər dostlarımla da görüşdüm. Ondan sonra validə ananın evini ziyarət eləməyə getdik. Orada da doğrudan da insanın ən böyük azlığı mənəvi azlıqdır. Şükür Allaha ki, oruçluq ayı Ramazan ayında, ayların sultanı olan Ramazan ayında validə ananın görüşünə getdim. Onunla ilk dəfə demək olar ki, İlk görüşümdür bu mənim. Allahdan arzuluyuram ki, validə ana bizim Azərbaycanımızın da, Türk dünyamızın da dirşəlişində, özünə gəlməsində, türklüyümüzün özümüzə qayıtmasında, türkün bir-birinin arxası köməyi, həyanı, gücü, qüdrəti olduğunu sübut edən demək, anası olduğunu olan günü görək. Allahdan arzuluyuram ki, demək olar ki, validə ananın evini mən Bərdə şəhərində ziyarət elədim. O anlarda mənim yadıma dahi şairimiz Nizaminin
İskəndərnamə əsərində İskəndərin Bərdəyə gələrkən Bərdənin təsviri səhnəsini xatırladım. Həmin yerdə dahi şairimiz deyir ki, aydındır ki, Nizami olduqca nikbin, olduqca uzaq görən, olduqca humanist, olduqca gözəlliyi tərənnüm edən yeryüzünün ən bənzərsiz karikey şairidir. O nəinki beş xəmsəsindən əlavə onun böyük bir divanı olduğu da bəllidir. Deyir, bugün nəşəliydim, aləm şad kimi, dəmlər içindəydim, keykubat kimi, qaşlarım açıqdı sanki bir kaman, qarşımda dururdu yazdığım divan, üzümə tutmuşdu güzgüsünü vaxt, saadət saçımı darardı o vaxt, dəstə bağlamışdı güllərdən səhər, səhəri oxşardı yaqut şəfəqlər, könül pərvanəsi əlində çıraq, mən bülbül olmuşdum, məst olmuşdu bax, bayraq qaldırmışdım söz zirvəsinə, hünər lövhəsini yazırdım yenə. Bunu Nizamimiz, dahi Nizamimiz Leyli Məcnun əsərinə yazdığı ön sözdə göstərir və biz görürük ki, dahi Nizamimizin 40 minlik beytdən ibarət divanı olmuşdur və burada hər şeyi təsvir eləmişdir. Eyni zamanda həmin hissədə Nizami Qızıl Arslanın ona 10-15 xəttdən ibarət yazdığı bir məktubu da göstərir ki, sən bilirsən ki, mən hansı qüdrətin sahibiyəm, sən mənə Leyli Məcnun əsərində yarat, orada Nahkam Leylinin Məcnunun eşini tərənnüm ilə, amma ona 10 səviyyəsində həmin əsər qiymət ver və eyni zamanda öz qüdrətin sənin buna layiqdir. Ona 5 verməyi unut. Bir də ki, bu əsərə Fars ərəb dilində bəzək vur günan. Çünki türk dili yaraşmaz şah nəslimizə, əksiklik gətirər türk dili bizə. Bu söz Nizamini hiddətləndirir və deyir ki, qulluq halqasına keçdi qulağım, qan vurdu beynimə əsli dodağım. Qan vurdu beynimə əsli dodağım, nə cürətim vardı ki, evdən qaçım, nə də gözüm vardı xəzinə atım. Ömrüm bir an oldu, solub saraldım, bu əmrin önündə cavabsız qaldım. Sirrimi deməyə bir mərhəmhanı, ona söyləyəydim bu məcaranı. Bu dəmdə Nizaminin oyuna oğlu yetir, oğlu Məhəmməd. O deyir ki, ata, hökmdar da dediyi sözlərə çox fikir vermə, amma sənin yazdığın əsər cüt olsa yaxşıdır. Xosrofə şirindən bir əsər yazıb yarattın. Yaxşı olar ki, yazdığın toqlular qoşa olsun və nəhayət belə davam edir. İndi isə mən Bərdəyə gedərsəm, anamız Validə xanımın Bərdədə özünə yaşamaq istəməsi, oranın məskən salması, orada bağlanması, ümumiyyəcə tər-tərdir, evlatdır, Bərdədir, bir-birinə yaxın olan yerlərdir, oxşar təbiətdədirlər. Mən dahi Nizaminin yenə də dəyərlər dediyim kimi İskəndərin Bərdəyə gəlmə səhnəsində həmin səhnədə dahi Nizaminin əbədi misraları gəlib xəyalımdan keçdi ki, Bərdə nə gözəldir, necə yüksəkdir, yazı da, qışı da, güldür çiçəkdir, iyulda dağlara lalələr səpər, qışını baharın nəsimi öpər, bu yaşıl meşəsi cənnətə bənzər, şən ətəklərinə bağlanmış gövsər, köyüklük köllərə vermişdir ziynət, abağı elə bil həqiqi cənnət, qırqovul yuvası hər sərb ağacı, oxuyur çəkliyi ötür tıracı, səssizlik içində dilşənir, incəlir gülşən, torpağı silinmiş qayğı kədərdən, reyhanı yaşıldır illər uzunu, hər çeşid naz neymət bəzəmiş onu, yem üçün gələr quş bir gözəl yurda, istəsən quş südü taparsan burada, torpağı yoğrulmuş qızıl suyundan, elə bil hər anda bitmiş səfəran, və yaşıl yerləri dolaşıb gəzsən, şənlikdən başqa bir xəyal görməzsən. Əsərin sonunda həmin bu hissəndəki təsvirdən sonra dahi Nizamimiz deyir ki, əfsus ki, həmin o dövrə baxanda Nizaminin mənim təsvir elədiyim bu gözəl Bərdənin yerində indi çör-çörlük, viranəlik, xarabazarlıq qalmışdır. Əzizlərim, onu bilmək lazımdır ki, dahi Nizaminin dövrü də
İstər əvvəlki əsərlərində, istər bu əsərində, ton əsərində Azərbaycan çox qadalı, qırğınlı qanlar içərisində olubdur. Təsəvvür edin ki, Nizami hər əsərin dövrünün bir hökumdarına yatsa da bu əsərlər hökumdarları vaxtında çatmamış. Onun, çünki hər yanda müharibələr, qanlı müharibələr olduqca acınacaqlı qanlı mənzərələr olduğundan həmin əsəri hökümdarlara çatdıran dəvə kərbanlarının, qatır kərbanlarının və digərlərinin olmaması ucbatından Nizami bu istəyinə uzun müddət çata bilməmişdir. Amma Nizami sonra deyir ki, əsərin sonra deyir ki, əlbəttə bu viranəlik, bu xarabazarlıq ədalət toxumu göyərsə, əgər yenidən gözəlcə bəslənsə diyar, get-gedə yaşıllıq gözəlliyi artar, Paşşahın əlinə keçərsə fürsət, otaqda yenidən verərdi ziynət. Otaqda yenidən verərdi ziynət, Harun adlanırdı bu yurt. Bu hər yerdə indisə adına deyilir Bərdə. Beləliklə, bizə agah olur ki, Bərdənin qədim adı Harun adlanıb və əgər Nizami deyir ki, ədalətli dövr zaman gələrsə və həm bu ölkənin qədim Aran dövlətinin mərkəzi olan Bərdəni yenidən haqq, ədalət, gözəllik, müşahibə kimi əqli, ədalət, əxlaq, ədəb, mədəniyyət, insanlıq bürüyən bir hökumdar gələrsə və Bərdə yenidən çiçəklənər, yenidən gözəlləşər, yenidən yeryüzünün dünya hökumdarlarının diftəsinə və heyrətinə səbəb olar. İndi mən belə düşünürəm ki, bu anlar, bu duyğular içərisində demək olar ki, mən valide ananı ziyarət elədim. Valide ananın bağını, hansı ki, Allah elimizi, obamızı, ağsaqqal, ağbirşək millətimizi uzaq görən, dərin düşünən insanlığı, yüksək dəyərləndirən, qəhrəmanlığı, qeyrəti, qətiyyəti qiymətləndirən millətimizin lütfi ilə bu valide ananın indiki evi mən düşündüm ki, xalqımızın Bundan sonraki tarixi boyunca iqamətgahı olacaqdır, qibləgahı olacaqdır. Həmişə bu evi ziyarətə gələcəklər. Əlbəttə, tariximizin ən şanlı, ən sərəfli şəhərləsi Təbrizdən Gəncəyə, Gəncədən, Bakıdan, Xorasana və digər Azərbaycanın oxşar qardaş şəhərləri bir-birinə birləşəcək. Azərbaycan can bir qəlbdə, bir ölkə, bir dövlət. Bir qüdrətli məmləkət olacaqdır və bütünlüklə Nizaminin təsir etdiyi o Bərdəyə bənzəyəcəkdir. Mənim əzizlərim, mən indi bu günlərdə deyirəm ki, əlbəttə Məmməd Səid Ordubadi Dumanlı Təbriz əsərində istərsə, Mirzə İbrahimov da gələcək gün əsərində, Firidun və Südadənin timsalında Azərbaycanın birliyini, Azərbaycanda çoxlu xalqların yaşadığını və amma əksəriyyətinin Oğuz türkləri olduğunu təsvirdə aydın görünür və biz Azərbaycanın həmin gününü gördürük. İndi isə mən bir hadisəni, tarixi hadisədir. Əlbəttə, istər mən Ukraynaya demək, Rus vandallarının, faşist Putin Rusiyasının hücumunun sabahsı günü yazdığım ilk məqalədə mən bu müharibəni 3-cü Dünya Müharibəsinin başlanğıcı kimi adlandırmışam. Necə ki, demək olar ki, 39-cu ildə Hitler faşizminin müharibəyə başlaması Avropada öz işini təmin edib, öz çək-çevirini həll edəndən sonra 41-ci ildə SSR-nin üstünə hücuma keçməsi ilə əsaslandırırdı. Amma orada 2 il keçəndən sonra bəlli oldu ki, yox, elə bu demək, 2-ci dünya müharibəsi imiş. Ona tan onu çəkmirdilər, bizə salmırdılar. Əlbəttə, indi isə Putinin Navalny
qətlinin təşkil etməsi, özünün qabağında heç bir maniyanın olmaması, necə deyərlər, bəlli üsulları ilə diktatoriya xas olan bütün həyatsızlıq və abırsızlıqla özünü Rusiyanın prezidenti elan eləməsi və nəhayət dünya yenidən meydan oxuması artıq bu işin tezliklə 3-cü dünya müharibəsi olduğu qənaətinə hamı gələcəkdir. Gələcəkdir. Mən bütün bəşəriyyəti, bütün mütərəqqi bəşəriyyəti, demokratiyanı sevən bəşəriyyəti, insanlığı sevən bəşəriyyəti, gözəlliyi sevən bəşəriyyəti, demokratiya ətrafında, haqq ədalət ətrafında qüdrətli demokratik dövlətlərlə çiyin-çiyinə verməkdə, Ukraynanın müdafiəsinə qalmaqda, Ukrayna torpağında müharibəni başa çatdırmaqda və Rusiyanı, Putin, faşist Putin Rusiyasını yerinə oturtmaqda, onu çox ağlının, təmkinlə, səbirlə və insan ağlının, idrakının bütün humanist duyğuları ilə amma dəqiqliyi itirmədən faşist Putin rejimindən istənilən fəlakətləri gözləmək mümkün olduğunu nəzərə almaq şərti ilə qalibiyyətlə başa çatdırmağını arzulayıram. Əlbəttə, bu bəllidir ki, istər demokratiya bəşəriyyətin nicatıdır, demokratiya xalqların və hər bir vətəndaşın, hər bir dünya vətəndaşının, hər bir ölkə vətəndaşının demək, sağlam düşüncə ilə, gümrahla, hoş, firavan yaşaması deməkdir. Demokratiyaya şərait yaradılarsa, əlbəttə körpə uşaq və bələkdəki uşaqdan tutmuş uşaq və cavan birdən-birə demokrat ola bilməz. Bunun da özünün də demokratik düşüncə tərzibə, ağlın, idrakin həmin sahədə inkişafına şərait yaratmaq lazımdır. Buna da demokratik dövlətlər şərait yaradacaqlar. Əzizlərim, diktatorlar tarixdə həmişə hakimiyyəti idarə etməyi bacarırlar diktatura üsulları ilə. Bu da vəhşiliyə, vandallığa, terrora, zülmə, tamahkarlığa, əzilliyə, əxlaqsızlığa, qansızlığa, dinsizliyə, imansızlığa əsaslanan amansız idarə etmə üsuludur. Diktaturiya son qoymaq lazımdır. İnsan dünyaya bir dəfə gəlir. İnsan bu dünyada yaşamaqdan həzz almalıdır. İnsan qurup yaratmalıdır. İnsan öz ömrünü daha da faydalı eləməyə çalışmalıdır. Çoxlu qazancı olması üçün yox. Yüzünü cənnətə bir işdə çevirməsi üçün, insanların könlünü açması üçün, insanlara fərəh, xoşbəxtlik bəxş eləməsi üçün və insan-insanın doğması olmalıdır. Əzizlərim, siz bilin ki, demokratiyanın ən ali şüarı insan-insanın tanrısı olmasıdır. Əgər biz hər hansı birimiz, istər ən dahimiz, istərsə də hələ bütün nə tərdiyim, iftidai düşüncələrdən də belə o qədər də düşüncələrimizdə dərinlik olmayan körpə uşaqlar olduğumuz bir vaxtda da nəsə bu böyük yaradanın varlığına qəlbimizdə inan var və biz Tanrıya doğru üz tutanda nə dərəcədə mehribanlaşır, nə dərəcədə onunla mərhəmət umuruqsa bu insan-insanın tanrısıdır deyəndə İnsanlar bir-birinə mərhəmət nəzərlərindən baxmalıdır. İnsanlarda nifrət, qəzəb, kin, qərəz, həsər belə aşağı, belə negativ, belə xoşa gəlməz üsullar tədricən sıradan çıxmalıdır. Buna da demokratik düşüncə, xalq düşüncəsi, insan-insanın doğması, dostu, sirdaşı, qardaşıdır, ideyası, amalı əlbəttə arxa həyan olacaqdır. Diktatorlar yer üzündə hal-hazırdakı insanların demək olar ki, diktatoriya düşüncəsinə malik olan insanlar yer üzündəki əhalinin dəqiq statistik sayının nə qədər olduğu hələlik yer kürəsində keçirilməyib və tam bəlli deyil. 8 milyard və nə qədər olduğu ehtimal olunur. Təxminən yer üzündəki insanların 1%-ə yaxını diktatura tipində olan insanlar ola bilərlər. Amma
yeryüzündeki insanların bu kadar çoğu, yani ekseriyeti 99 tam %99% ve hele ondan da bir kadar artığı, bir neçe milyon artığı, eğer demokratiye meyillidirse yeryüzündeki hayat tarzını bile düşüncelerle idare etmekte maraklıdırlarsa, onda niye yeryüzünde demokrasiye hakim olmamalıdır? Diktatüranın olması beşer tarihinin uzun dövrünü ehate eliyir. İndiki dövrde ise diktatura, kuldarlık, feodalizm, kapitalizm kuruluşunun kanunları esasında idare olunmuş. İndi yalnız kadim dövrden, iftidai icmadan kuldarlığa çeşit dövründen sonra kuldurluk dövrü olubdur. Hemşe müəyyən keçid dövründə bu quldurlar peyda olur ve öz vəhşiliklerini, öz əzaziliklerini son derece amansızlıkla özə çıxardarak bəşəriyyəti məhvə doğru sürüklüyüb, öz nadanlığından, öz cahilliyindən, öz özlerini fövqəl bəşər zənn eləməyindən, şişirtməklərindən, şişib dağılmalarından əl çəkmək istəmirlər. Su qurbağası buraya çıxanda qurulduğu ordunu doldurmak istediği kimi müəyyən illüziyalar yaratmakla aldatıcı fonlar yaradırlar əzizlerim. Ama artık müasir elmi texnika xüsusilə kompüter internet əsrinin olduqca mükemmel inkişafı tələb edir ki bu yaramaz ünsürləri, bu cahil nadanları, bu işe ayaklı yırtıcıları, bu ehlileşmeye mümkün olmayan vahşileri tutup kafeslere sarar. Ben bütün diktatorların gelecekte o vakti görüp görmeyeceğime göre vasiyetimi indiden eləmək istəyirəm ki, bu diktatorları her halde bu muharibe büyük yaradanın kudreti, merhameti, şefkati, fəziletiyle demokratların qəti qələbəsiylə başa çatacak. Ama hansı ki bu diktatorlar ve bu diktatoriya meyillilər və yaxud da ki bu ampotir kimyəvi dillə desəm, həmi demokrat görəndə demokrat olan, diktator görəndə diktator kimi özünü aparan, dini dillə də desəm münafiq olan insanlara hansı artık bu dövrdə zərdələnib seçiləcək ve onları cəzalandırmaq üçün onları harda doğuluplarsa en evvel oraya aparmak lazımdır. Bu kentlerinde, doğulduğu kentte, kasabede, her hansı bölgede, şehirde, bütün cemaat karşısında kent, kentin merkezi meydanında, kasabenin merkezi meydanında ittiham eləmək, evlerini yüzə salmak, sonra ise qəfəsdə saxlamak, həbsdə saxlamak, açıq havada saxlamak lazımdır. Yazıqdılar. Lazım olan yeməklərin də qaydasında vermək lazımdır. Yazıqdılar. Amma bu bədbəxtlər boy bilsinlər və bəşəriyyətə ibrət olsun ki, diktatura amansızdır, diktatura vəhşilikdir, diktatura nasistlikdir, faşistlikdir və hal-hazırdakı dövrün bu qədər acınacaqlı şəkildə uzanmasındadır. Ukraynanın xarabazarlığa çevrilməsi, Ukraynadakı insanların nə təri məşəqqətlərlə üzləməsini Rusiyadakı şovunistlərə anlatmaq əlbəttə lazım gəlir. Onlar əl çəkmirlər. Hər halda doğrudur. Putin o qədər də yüksək səs vermədə daha bizimkini ötə bilmədi. Amma hər halda onu daşa çalmaq, onun arxasında orada saxtakarlıq demək olar ki, əlbəttə demək olar ki, yarı sizden de çoxdur. Ama buna bakmayarak bunu da inkar eləmək olmaz ki, Rusiyada şovinizmə bağlı olan qüvvələr çoxdur ve onları da başa salmaq lazımdır ki, həmin o Putin'in de doğulduğu bir yer var, məskən var, o da dəqiq bilinəcək. Orada da onu açıq ittiham eləmək, bəşəriyyətə görk eləmək lazımdır ki, sən bəşəriyyəti hara aparmaq istəyirsən, sən hansı mümkün olmayan bir quruluşun yaradılmasına, hansı bir nətərdin, köndələn gediş gedirsən, tarixi burulğana çalırsan və yeryüzünə yoxsulluq, kasıblıq, faciələr dolu, anlaşılmaz, mücərrəb,
çox belə könül bulandıran bəşər cəmiyyəti gətirib çıxartmaq istəyirsən, əlbəttə bununla mümkün deyil. Buna insan ağlı, insan kamalı, insan düşüncəsi, insan dərrakatı yol verməz. Buna insanlıq yol verməz. Bu dünyanın sonu olar. İndi mənim əzizlərim, ey dünyanın ziyalıları, ey dünyanın görkəmli alimləri, ey dünyanın görkəmli siyasətçiləri, siyasi mütəfəkkirlər, ictimai xadimlər, sosioloqlar, sosioloqlar, indi hal-hazırda mən sosioloq deyəndə nədənsə Türk dünyasının böyük türkçü alimi, Türk kimliyini, turancılığı, türkçülüyü dərindən təbliğ edən Ziya Göyalpı da xatırlayıram. O da çox böyük sosioloq olub. Onun düşündüyü sosioloji qayda qanunları, ədaləti biz dünya türkləri özümüzə təcəssüm etdirməliyik. Biz dünya türkləri bütünlüklə anlamalıyıq ki, əlbəttə biz, mən bu çıxışımı müqəddəs Ramazan ayında Quranın nazil olduğu bir ayda ayda söylüyorum. Əzizlərim, Quran dinin sonuncu dini kitabımızdır. Əlbəttə birinci dini kitabın İbrahim Peyğəmbərə nəzil olunduğu, ən uca surəsində İbrahimə nazil olan kitaba and olsun ayəsində bu açıq aydın bildirilmişdir. Eyni zamanda bayaqları böyük fəxarətlə adını dilimə gətirdiyim Dahi Nizaminin sonuncu İskəndərnamə epopeyasında da İbrahimə nazil olan kitabdan çox danışılmış. Bu kitabın müşkəmbər ətri verdiyini, yer kürəsində çox gözəl insan cəmiyyəti və insan ədaləti, insan elmi, insan mədəniyyəti yaratdığını, 72 millətin bir millət olduğunu, İbrahim milləti, İbrahim hümməti, İsmail hümməti, yəni 72 millətin bir millət, bir hümmət, bir fikrə, bir məsləkə, bir rəyə gəldiyini açıb göstərmişdir. İndi mən dünyamızı həmin tezliklə demokratik qələbədən sonra dünyaların, dünyamızdakı ölkələrin demokratik dövlətlər əsasında qurulmasını arzulayıram. Əzizlərim, indiyətən ingilislər də, istərsə də fransızlar da, istərsə də Avropadakı digər dövlətlər də orta əsrlərin renesansından yararlanaraq birdən-birə olduqca geridə qalmış qot tayfalarından və digər İspan, İsveç, Şved tayfalarının müəyyən renesans keçirdikdən sonra Qalileylər və kimlər bəllidir ki, renesans dövrü başlamamışdan qabaq Lütin dində reform yaratmamışdan qabaq Avropa dövlətləri demək olar ki, olduqca ictimai şəkildə çox inkişaf eləməmiş bir halda idi. Yalnız İtalyanlar özünün müəyyən inkişaf səviyyəsinə görə seçilirdilər və bu da onların kongres və senatdan istifadə etməsi ilə, demokratiyadan yararlanması ilə, sonra İtalyanlardan sonra Venesiyada bu hadisə daha da çiçəkləndi və o dəniz ticarətindən yararlanaraq çox yüksək mədəniyyətə və inkişafa malik dövlət yaratdı. Xülasə, mən bir şey demək istəyirəm ki, yeni qurulacaq dünyada bilirsiniz, Avropa dövlətləri demokratik əsaslarla inkişaf edib, şərqi talayaraq, oradan sərbəti yığıb, sərbəti öz xalqına ötürməklə dünya xalqları arasında böyük ədalətsizlər yaratdı. Bunun inkişafı inklüziv və ekstraktiv istər iqtisadiyyat, istərsə siyasət təsirindən bu dünyanı fəlakətə aparan yol oldu. İndi isə istismara yol verilməməlidir. İndi isə dünyada şərqdən tutmuş, Afrikadan tutmuş, əlbəttə Yaponiya öz inkişafı üçün Yaponiyanın yardımı və köməyə ehtiyacı yoxdur.
Ama o da öz işlerinde reformlar yapmalı ve tam demokratik sulh her taraflı çeşmelidir. Aynı zamanda Koreya'nın şimali cenubunda da meseleler hallolunacak aydındır ki orada demek olar ki Rusya-Ukrayna münasibetindeki kanlı kırgına ihtiyaç gelip çıkmayacaktı. Yani gelecekte dünyanın azad istikamette, ebedi muharebesiz dünya çevrilmesinde BMT'ni demokratik devletler teşkilatı evet etmelidir. Bu demokratik devletler teşkilatı demek olar ki dünyanın bütün ülkelerinde bunun ofisi olmalıdır. Daha ABŞ'ta olmamalıdır. ABŞ artık dünyanın güç merkezi ve yol göstereni misyasından kenara çıkmalıdır. Çalışmalıdır için her devletler orta seviyede demokratik devletler olsun. Hiçbir devlet mesela başka devletin servetini ve aynı zamanda onun beyin merkezini özüne çekmekle diğer devletin tenezzülüne sebep olmasın. Ve adalet prensibi, azizlerim, dünyada en güzel söz, en güzel söz adalet sözüdür. Adalet sözü odur ki, yani sen başkasının hakkını tapdalama. Sen öz insanlığını özüne ve özgesine temennasız eləməyi bacar. Elbette insanları bir tike çöreğe mühtaç koyan sosyalist balşevik, neobalşevik siyaseti çok korkunç ve iriyen siyasetti. Ve bu dünyaya geldi ve mümkün olmayan bir yaşayış tarzıyla büyük facialara, büyük felaketlere sebep oldu. Ve halihazırda mevcut olan balşevizmin sonu ve neobolşevizm şeklinde tezahür edilen 91. ilden bugüne kadar ki dövür, hele de can vermir, can verip tutarmayıp ve hele de bunu töreden iki ayaklı yırtıcılar ya da yer küresindeki hayat tercine tamamıyla düşman olan paslı derreke sahipleri hırzır diyerek dediğinden el çekmeyerek beşeriyeti felakete aparırlar. Ama insan ağlı nuru, insan kemali, insan könlü nuru bunun karşını alacak da azizlerim. Ona göre hamımız demokrasi istikametinde düşünek ve geleceğimizi demokrasiyada görek. Bilek ki bunun için de gelecekte her devlet en efzel özünün parlamentini yaratmakta demek olar ki devlet öz varını xərcləməyə xəsislik eləməməlidir. Əziz derim, İngiltere'de demek olar ki İngilizler çok dağınık, çok səpələnmiş, çok Avrupa xalqlarının özünün nökəri olan ve heysiz nökər xislət bir xalq idi. Ama onlarda parlament yaranması, elbette bu parlament fikri onlarda İtalyanlardan keçdi. İtalyanların büyük bir ərazini tutarak parlamentlerle idare etmesi İtalyanın inkişafına sebep olmuştu. İngilizler de ondan istifade edildi. Ama İngilizler 1832. yılda özünün parlament siyasetinde islahatlara başladı. Ve demek olar ki parlamente seçilenlerin ne lordlardan ne diğerlerinden değil ve cavanlaşdırılmış bütünlüğüyle İngiltere təbəəsindən seçilmesini 21 yaşından her bir sağlam düşünceli gəncin parlamente seçilme hüququndan aynı zamanda onların bir illiyə seçilmesinden onlara yüksek maaş təmin edilmesinden söhbət açıldı, qanun şəkilinə salındı ve orada deyildi ki ona göre bir il olmalıdır ki parlamente seçilenler bu parlamente seçilmek için demek bu işin teşkilatçılarına büyük meblağda pul vermesinler ve bununla da yani bir illiye seçilen de bacarığı nedirse onu gösterecek ve sonra da halk tarafından seçilecekse yine de seçilecek ve yüksek de maaş olacak, hiç kime ihtiyaç olmayacak. Elbette buna göre ağlama, ah vermek lazım. Diyor ki bu parlamento o boyda pul topladım ve ortadaki yaramazlar, parazitler, kan içenler bugün Avrupa'nın baylarını
milyonlarla, milyardlarla dolduran əcraflar nə hemen xalqa can yanır və deməksən parlamenta bu qədər pul, prezident seçkisinə o qədər pul olmaz. Prezident seçkisinə də çoxlu pul ayrılmalıdır. Ölkədə müxalifət partiyalarına da çoxlu pul ayrılmalıdır. Bu təkcə Azərbaycanda, güneydə, güzeydə yox. Bütünlüklə dünyanın ölkələrində belə olunmalıdır. Bundan sonra dünyanın demokratik dövlətlər təşkilatı yani daha BMT kimi ictimai təşkilat şəklində qala bilməməlidir. Dünyanın əlbəttə vahidləşməsi, bəşər ağlının, kamalının bütövləşməsi, tam ali insanlığa, haqsızlığa yol verməyən dünya kurulmasına nail olmaq. Əlbəttə, mən deyirəm, gələcək dünya müharibəsiz olmalıdır. Necə olmalıdır ki, müharibəsiz olsun? Yəni, ədalətsizlik olmamalıdır. Yəni, istismar olmamalıdır. Yəni, təbəqələşmə olmamalıdır. Yəni, zümrələşmə olmamalıdır. Yəni, kələk, fitnə, fəsad olmamalıdır. Yəni, haram olmamalıdır. Müqəddəs kitabımız Quranda, müqəddəs kitabımız İncildə nə qədər gözəl, nə qədər bir-birindən gözəl ayələr, surələr var. Bəs bunlara nə vaxt əməl edilməlidir? Elə bilmən ki, din ancaq quru inanc və etiqaddır. Dində əbədi həyat var. Bu dünya necədirsə, o dünyada elədir. Bu dünyanı gərək gözəl yaşayaq ki, o dünyamızda gözəl olsun mənim əzizlərim. Mən bu hafta çox danışardım. Amma bu əziz bayram günü ərəfəsində deyik nizamımız nə deyirdi, sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Birinci saflığı varsa da suda, artıq içiləndə dəf verir suda. İnci tək sözlər şeyiz, az danışaz din. Oyat sözlərinlə dünya bədənsin. Az sözün inci tək mənası olmaz. Çox sözün kərpiş tək mənası olmaz. Göydə parlasa da nə qədər ulduz, günəşdir nur verən aləmə yalnız. Günəşə də nuru o böyük Allah verir. Hamımızın qəlbində Tanrı nuru olsun. Allahdan nazil olan kitabları dərindən oxuyaq. İndi bu müqəddəs Ramazan ayının ən gözəl, ən mübarək, ən incə, ən ülvi, ən əngin mənası odur ki, biz Quranı içək. Quranın hər ayəsini, hər surəsini içək, dərindən əxz eləyək. Mənim əzizlərim, qoy zihnimiz, fikrimiz durulsun. Az qalaq ki, acların nələr çəkdiyini bilək. Az qalaq ki, bədənimiz ayrı-ayrı kirəşləşmələrdən, murdan, dərdlərdən, illətlərdən xilas olsun. Böyük nadanlar, yırtıcılar, qansızlar, amansızlar nəsimini soymaqla düz mü eləyiblər? Bunlar idi mi dindarlar? Bunlar idi mi Allah yolu saxlayanlar? Varım öhnətdir cəhanın, nə umarsan ey könül, lənət olsun bu cəhana, həm cəhanın varına deyən, ey özündən bir xəbər qafil, uyan. Olma bu fani aləmə malil, uyan. Bəli, bizim nəsimlərimiz var, bizim nizamlərimiz var, bizim fizullərimiz var, bizim sadirlərimiz var, bizim tofiq fikrətlərimiz var, bizim Akif Məhməd yurdaqullarımız var, bizim daha kimlərimiz var, daha qüdrətli oğullarımız, övladlarımız var, olub olacaq. Və bəşəriyyətin də Shakespeare-ləri var, Byronlar var, Giordano Bruno-lar var, kimləri yoxdur ki, Galley-ləri var, Isaac Newton-lar var, Albert Einstein-lər var, dahilər dahi də əzizim, insanlığın, Tanrının yeryüzünə bəxş edir insanlardır, gələcəyi göstərənlərdir, insan zəhmətini yüngülləşdirənlər, insanları əzablardan xilas edənlər, insanların hər iki dünyasını da görmək istəyənlərdir. Sağ olun, Bahar bayramınız mübarək, Ramazan ayında sizi Allah'ın bütün Ramazan qaydalarına əməl eləməyə, Allah'a daha da yaxınlaşmağa və Allah yolunda, insanlıq yolunda mübarizə aparmağa, yer üzündə faşist Putin rejiminin sona çatması uğrunda öz gücümüz, qüdrətiniz daxilində demək olar ki, haqq işinə yardım olmağa çağırıram. Deyirəm, cəbərəcək Putin kimi, Hitler kimi Putin də, sonu bəlli hər quduran itin də. Pis, bəd adamlar neyini illərsə özlərinə eləyirlər, mənim əzizlərim. Sizə uğurlar,
Size güzel gelecek insanlık arzuluyorum. Sağ olun, var olun.